Qarabağ 11 pillə irəliləyərək hazırda 73-cü yerdə qərarlaşıb. Beynəlxalq futbol tarixi və statistikaları federasiyasının reytinginə görə dünya klubları arasında həqiqətən bu böyük bir nəticədir. Belə görünür ki, burada əsasən Avrokuboklara əsasən çıxış nəzərə alınır. Mənə maraqlıdır, yəni bu reytinglər məsələn sizin üçün nə dərəcədə əhəmiyyətli sayılır, nə dərəcədə ciddi önəm verirsiniz belə bir reytinglərə? Sizi görməyə çox xoşdur Kənan bəy. Mənim üçün də ümumən belə bir neçə gün əvvəl bəli bu statistika oldu. Mən də oxudum və düzü çox sevindim. Və inanın ki, belə statistikaları mən həmişə ümumi Azərbaycan futbolu üçün düşünmüşəm ki, Azərbaycan futbolu üçün çox önəmlidir. Əlbəttə ki, orada hal-hazırda Qarabağın adının getməsi bu əlavə bir həm stimuldur, əlavə bir sevincdir. Bəzən bizdə bəlkə statistikaları bir o qədər önəmsəmirlər, amma ümumən məncə bu cür hallara böyük diqqət ayırmaq lazımdır və təkcə klub olaraq yox, ümumiyyətcə elə ümumi Azərbaycan futbolu ümumiyyətcə belə statistikalar böyük önəm verməlidir. Çünki biz məsələn bu belə deyək, bizim qarşımıza qoymayan hədəfdən irəli gələn bir statistikadır. Məsələn biz nəticə verməyi düşünürük. Yəni ölkə çempionatında və əlbəttə ki qarşımıza məqsəd qoyuruq ki ölkə birincisi olmağa və ondan sonra Avropadakı çıxışlarımıza biz qarşımıza məqsəd qoyuruq ki hansı nəticəyə nail olmaq lazımdır. Və bu statistika bizim qarşımıza qoyulan vəzifə deyil idi. Və sonra biz görəndə ki bu nəticələri əldə eləyəndə belə bir statistikalar irəli çıxır və bu bütün dünya reytingində əgər Qarabağın adı hallanırsa, dünya reytingində Azərbaycanın belə deyək, adı hallanırsa, məncə bu deməli böyük bir rəqəmdir və buna biz önəm verməliyik. Və bu da bizim bizə əlavə belə deyək, təcrübə verir ki, deməli biz birbaşa belə deyək, irəlini fikirləşməli deyilik. Biz birbaşa ki biz mütləq Çempionlar Liqasının qrupuna düşməliyik deyə düşünməli deyilik. Bu yanlış addım olacaq. Deməli, görünən odur ki, biz kiçik hədəfləri düzgün yerinə yetirsək, deməli, biz əgər bugün bizim ilk olaraq diqqətimiz ölkə futboluna, ölkə futbolunda reytingimizi qaldırmaqdırsa, deməli, biz bununla hara düşürük? Avroliqaya düşürük və yaxud Çempionlar Liqasının qrupuna düşürük. Və orada biz səmərəli nəticə əldə eləyiriksə, deməli, bunun nəticəsi nədir? Dünya futbolunda, dünya statistikasında bizim klubun adı hallanır və Azərbaycan futbolunun adı hallanır. Və məncə bu bizə, mən belə düşünürəm ki, böyük bir təcrübə verdi. Bugün biz, deməli, bu statistikadan sonra biz yenə də diqqətimizi hara ayırmalıyıq? Mən belə gəlir ki, biz yenə öz hal-hazırda haradan başlamışıqsa, onu daha da yaxşılaşdırmalıyıq, daha da möhkəmləndirməliyik. Deməli, bunları biz yolunda saxlasaq, yəni düzgün nəticələr versək, deməli, dünya reytingində də, dünyada da bizim Qarabağın adı hallanacaq və o cümlədən də Azərbaycan adı hallanacaq. Sadəcə statistikaya görə yox, sırf bizim dünya reytingində adımızın hallanması mənə gəlir ki, bizim klub olaraq təcrübəmiz daha da artırdı və buna bir azərbaycanlı olaraq çox sevindim.